Salam, sizlərin Udulmuş Tarix Assur kanalında xoş gördük. Mən əvvəlki bölümlərdə kan, mag və xan sözlərindən danışdım. Kan və mag sözünün feilləşməsindən və Nuh peyğəmbərin adına çevrilməsi haqqında danışdım. Bugün isə Naxçıvan haqqında danışmaq istəyirəm. Azərbaycanın gözəl dilbər güşələrindən biridir Naxçıvan. Qədim tarixi olan, keçməkeşli tarixi olan Naxçıvan deyərəm. Bugün Naxçıvanla Azərbaycan anadan ayrılmış bala kimidir. Səməd Vurğunun şeiri yadıma düşdü. El bilir ki, sən mənimsən, yurdum, yuvan, məskənimsən, ayrılarmı könül candan Azərbaycan, Azərbaycan. Naxçıvan Azərbaycanın tərkib hissəsi olsa da, bir-biri ilə quru yolu ilə əlaqəsi yoxdur. Doğrudur. Azərbaycan xalq, Azərbaycan ordusu və Azərbaycanın Ali Baş Komandanı İlham Əliyevin əzmi nəticəsində biz 44 günlük şanlı bir müharibə etdik və işğal olunmuş Azərbaycan torpaqlarının böyük əksəriyyəti geri qaytarıldı. Və bunun davamı kimi biz Azərbaycandan Naxçıvana quru yolunun çəkilməsi ilə bağlı bir saziş də bağladıq. Yəni, qismət olsa biz Azərbaycandan Azərbaycana, yəni Azərbaycandan Naxçıvana quru yolu ilə gedəcəyik. Yəni İran sərhədinə keçmədən, qismət olsa. Lakin mənim danışacağım mövzu bu deyil. Mənim danışacağım mövzu Naxçıvan sözünün etimoloji təhlili ilə bağlı olacaq. Naxçıvan toponiminə baxası olsaq, erkən iki qaynağın Naxçıvan haqqında yazdığını görərik. Klavdi Ptolemey coğrafiya əsərində Naxçıvan şəhəri haqqında danışır və Naxçıvanı Naxuana adı ilə ifadə etmişdir. Və Naxçıvan şəhərinin coğrafi mövqeyini göstərmişdi. Və Yahudi tarixçisi Yosif Flavi Naxçıvan haqqında danışır və o qeyd edir ki, Naxçıvan sözü Nuh peyğəmbərin adı ilə bağlıdır. Yosif Flavi qeyd edir ki, böyük tufandan sonra Nuh peyğəmbər gəmisi ilə Naxçıvana gəlib və bu ərazidə məskən salmışdı. Belə bu səbəbdən də bura Naxçıvan deyilmişdi. Biz Naxçıvan sözünün etimoloji təhlilinə baxası olsaq, əslində Naxçıvan sözünün nu, çı, van birləşməsindən formalaşdığını görərik. Buradakı çı hissəsi Türk dilində isim düzəldici şəkilçi kimi istifadə olunan çı, çı, çu, çü şəkilçisindən başqası deyil. Hansı ki, mən bu haqda geniş danışmışam və qeyd etmişəm ki, günümüz Türk dillərində şəkilçi kimi, ek kimi qalan çı, çı, çu, çü şəkilçisi əslində, ön türk dilində adam mənasına gəlmişdi və rus dilində adam mənasına gələn çelavik və ərəb dilində ata mənasına gələn cəd sözünün kökü də həmin çı hissəsidir və elə bu səbəbdən də adam mənasına gələn çə sözü türk dilində şəkilçiləşmişdi və beləliklə Naxçıvan sözündəki naxçı hissəsi nuhçu kimi deyilmiş bir sözdür və bu nuhun adamları demək olmuşdu. Və van hissəsi isə türk dilində olan oba sözündən başqası deyil. Və beləliklə, Naxçıvan, Nuhcu oba, yəni Nuhun adamlarının obası. Və indi qəribə bir paradoks, qəribə bir təzad var. Kam sözü türk dilində, mat sözü türk dilində, xan sözü türk dilində. Nuh kam deməymiş, xan deməymiş. Və Nuh bu və ya digər səbəbdən. Zəlzələdən, vəlvələdən, hansısa təsadüfdən, hansısa təsadüfün zərurətə çevrilməsindən gəlir, günümüz Naxçıvan ərazisinə çıxır. Və Yahudi qaynaqları belə Naxçıvanın Nuh peyğəmbərin ilk məskən saldığı ərazi olduğunu deyir. Və həmin Naxçıvan bu günü Azərbaycana quru sərhədləri olmayan bir Azərbaycan torpağıdır. Ana ilə balası bir-birindən ayrıdır. Səməd Vurğun deyirdi ki, ayrılarmı könül candan? Amma könülümüz bir olsa da canımız ayrıdır. Azərbaycan paramparçadır. Bizi parçalayıblar, parça-parça ediblər. Amma bununla belə insanlığın ikinci atası Nuh Naxçıvanda məskən salıb. Sən demə Naxçıvan Nuhun adamları deməymiş. Keçmişimizə, qan yaddaşımıza, xanımıza, qanımıza sahib çıxmaq ümidi ilə. Mən Rəşad Tahiroğlu, unudulmuş tarixinizi ilə sizinlə. Görüşmək ümidi ilə.